Hörmətli, hörmətli yoldaşlar, xanımlar və bəylər, biz bu günləri bura yığışmışıq. Bizim demək İraqdan önəmli bir qonağımız gəlibdir. İraqda İraq, Azərbaycan mədəni əlaqələr İctimai Birliyinin sədridir və baş redaktorudur qəzetdə çıxardır bu adam. Yəni, devlət səviyyəsində dəvət olunublar Azərbaycana və dünənləri Sırağa gün Şuşada, Ağdamda, Füzulidə olublar. Ondan sonra dünənləri Qənimət Parkında olublar. Bizim hörmətli Hikmət Hacıyevlə görüşüblər və indi mən sözü ona verəcəm. O özü, öz təəssüratlarını, məqsədini deyəcəkdir və özünü təqdim edəcək, öz işləri ilə bizi tanış edəcəkdir. اليوم يحضر معنا الشخص المقرب جدا وهو رئيس جمعية الصداقة العراقية الأذربيجانية دكتور محمد ضيف الدكتور وعالم الصحفي وعنده المركز الكبير مركز بوغوز Eyni zamanda araşdırmalar mərkəzinin, strateji araşdırma mərkəzinin mərkəzini mor edərəsidir. Çox xoşdur, çox yaxşı. Səvi, İraq Respublikası səviyyəsində. Qoşun cəmiyyətinin sədri var. Öz yerində. Bir də araşdırmalar mərkəzinin sədri. Bizdə də var, Araşdırmalar. Biz bir daha... Oxlar Montal Sadiqona və bu da məqbul Yunqız Əl-Məzəl Əsafiyyini və qad bu da Əsafiyyinin əxəli zəhv Şuşa Turma Kamma Əl-Muhabbarama Seyyid Müstəşər Reis Cumhuriyyət və əl-yum hünə mə'nə və nəhnə məştəmə mə'hum ونناقش معه ولهذا السبب الكلمة الأولى أقدم لضيفنا وأرجو أن أقدم نفسك وبعد تفضل ما تريد Mən məlumat üçün deyim ki, bizim də İraqla dostluğumuz 1994-cü ildən başlayıbdır. Müharibə vaxtı. Sadaqa beynə Azərbaycan və İraq və də min sənə alıq tisintiyə, ərba və tisəyin. Bəli, o müharibə vaxtı biz Zinfira xanım Verdiyeva, Allah rəhmət eləsin, Qadınlar Cəmiyyətinin sədri ilə biz ora yardımlar aparmışıq. Orada da mənim elə belə bir ağlıma fikir gəlibdir ki, yəni biz İraqla bir cəmiyyət qurmalıyıq və İraqla sırf işləməliyik. Və özünün... Fəl vaxt, bu hiyyə nəfsə, mə şəxsə axar, rəisə, mənazımət, zəmfirə verir. Hiyyə kəmə, dəktura və fəxisə, və hiyyə kəmə, المدير جميع اللغات أيوة. ويتقول هو معها قد زاروا في ذلك الوقت بعدها غير أهدار وقدموا المعلومات للشعب Çünkü bizim ulu önderimiz həmişə deyərdi ki, biz çox ölkələrlə sıx əlaqələrimiz var. Onlardan biri də İraqdır. Yəni biz İraqla çox gözəl, sıx demək, dostluq qurmalıyıq, bir-birimizi tanımalıyıq iki xalq olaraq, bəli, iki xalq olaraq və ona görə də ulu öndərimizin bu tövsiyəsini mən özümə necə deyirlər, bayraq tutaraq, rəhbər tutaraq mən belə bir cəmiyyəti 2007-ci ildə yaratdım və devlət strukturlarından keçdim. وبعد في ذلك الوقت قال الزعيم زعيم المعزم الحديث قال أن جمهورية أذربيجان بعد الاستقلال قد قام بعلاقات ببلدان مختلفة على مستوى العالم ويجب يكون علاقة طبعا مع الجمهورية العراقية وأستاذ الطاهر تقول يعني هذا الكلمة والاتجاه كان لها التوجيه ولهذا صار في سنة 2007
قامت بتنظيم الجمعية الصداقة الأذربيجانية العراقية ويعتمد على التوجيهات الزعيمنا والرئيس الجمهورية. Ve bu yolda biz həddindən artıq çox işlər görmüşük. İlk öncə ilə bura İraqda oxuyan uşaqları biz gətirmişik bizim ali məktəblərinə onları yerləşdirmişik. Yəni ilk öncə bu işi biz başlamışıq. Əyvə, bədənə bir təqdim müsaadə dil və dəvət tələbə min Əl-Iraq للدراسات في الجامعات الأذربيجانية وبدأنا بهذا الأمر. من معاونلر من تأسيسكلر من بلي حافظ معلم أوسمانوف تيب بمدرستين دايشتي وجهتردiğimiz talebelerin hamsını orada özü himayendeyle ilk kömeyle ifti hemşi. واحد من المساعدين هو الحافظ حافظ هو نفسه تعرف تخرج جامعة طب وهو يشتري طبيب بهذا يعني. العمل بصورة ما شاء الله طبيب يعني طبيب نعم مسلوب Yəni, biz çox işlər görmüşük, bunların hamısının üzərində biz dayana bilmərik. İraqda dəfələrlə olmuşuq, embargo konferansında iştirak eləmişik, 16-cı Pekin konferansının davamında orada olmuşuq. Yəni, biz fikirləşməmişik, dövlətlər də, prezidentlər dəyişəcək, biz dövlət qurumuyuq. Və nə qədər ki bizim dövlətlərimiz var, biz bu işi davam edəcəyik. Ona görə də biz eşitdik ki, hörmətli İraqdan bizim nümayəndəmiz gəlibdi. Biz tez can atdıq ki, onu dəvət eləyək, onunla da tanış olaq. Çünki bizim qurumumuzdur, onun qurumu da. Və bu yolda bir yerdə müqavilə bağlayaq və davam eləyək işimizi. Yəni, bizi dəvət etsinlər, yəni müqavilə bağlayaq, o müqavilə əsasında da bir-birimizin bütün gördüyümüz tədbirlərdə, qurumlarda, qurum deyirəm, yəni işlərdə iştirak edək. Onlar İraq tərəfi bizim cəmiyyətdə, biz də İraq tərəfin cəmiyyətində çox məmnuniyyətlə, canla başla iştirak edəcəyik. Nəhəm, fi bazı məşəri kənət min məhbədnə, la rəd, yəni, ətəkəlləm an kül hədil əl-əmal, وثم أنا استفدت من الفرصة حضوركم في باكو زيارة في باكو ولهذا السبب عملنا بتنظيم مقابلة معكم ونناقش مع بعض لكي نكون بالعلاقات أعمق وأنشط ويكون فيها يشترك لازم مشاركة الناس أكثر ثم نحن كما تعرف الجمعية الخاصة مرتبط بالشعب الناس السكان وطبعا نحن بتوزيع الدولة ورئاسة الجمهورية ونقوم بتنفيذ أعمالنا أولي ديم أنه كي طاهر حمام إجازة Doktor Moltaz'ın sizin cəmiyyətə cəlb edilməsində mənim xidmətim var. Müddəq. Siz həmi dili bilirsiniz, həmi bizlə siz görüşmüşük dəfələrlə, sizlə biz müraciət eləmişik. Yəni, sizə təşəkkürümüzü biz deyəcəyidir yolsuzda. Siz bir əzbərəsiniz. Mən onu, mənlə də tanış ediblər. Ona görə mən onun faallığını görmüşəm, doğrudan da lazım bilmişəm. Doğrusu, mən də bir əlavə edeyim mi? Bir dəqiqə, söz biləcəyim. Bir dəqiqə. Bazara çevirməyəyim. Çəkirsən sən bunları, vay! Mutazinin yüzünlə bağlı elə oldu ki, Doktor Mutazı oradan tanıdıq biz. Allah rəhmət eləsin Şeyh Nizamiyyə. O, İmam Vəli mənim təqdim edədi ki, belə bir Bağdatda bir alim var, Nizami ilə maraqlanır və s. Və dedim, mütləq axtaraq onu... Tahtıq üzərinə çıxdıq, çox yaxşı. Bizə bu çox vacibdir, çox lazımdır. Yəni, biz sıx işləmişik həmşə İraqla, amma bu son zamanlar bir az səngiyib bizim işlərimiz. Onu da yəqin ki, o gələn diplomatlardan asılıdır. Bəli, ona görə də biz buna ehtiyacımız var büyünkü gündə ki, biz İraqla işləyək, davam edək işlərimizi.
Və mən burada bunu deyim, sonra و طبعا تقول يعني بالنسبة للعلاقة مع هذا تعريف وفي هذا هي تقول أن طبعا في سنوات الأخيرة شوية العلاقات قليلة مع الأسف هذا طبعا معرقل للعلاقاتنا ولكن نحن مستعدين مع بعض معكم ايوه مع بعض ونقوم بعلاقاتنا مستمرة ان شاء الله ve bizim cəmiyyətimizin 70 nəfər üzvü var. Onların bir hissəsini təbii ki bura yerləşdirə bilmərik. Bizim cəmiyyətin bir xüsusiyyəti ondadır ki təşkilatımızın cəmiyyət deyirəm. Biz burada önəmli başqa təşkilatları da cəlb eləmişik və onlarla da sıx işləyirik. Və bu günləri mən bura çox önəmli Azərbaycanda sayılan təşkilatların rəhbərlərini dəvət eləmişəm. Eyvə, nəhnu, yəqul, həvalə 70 şəxs uduv cəmiyyətimizin və nəhnu, həzil cəmaa, nəs, yumətdir المنظمات المؤسسات المختلفة تسمية الجمعية جمعية الصدقة تسمية عدنا دقيق نجا صور شور بزن جمعيتنا أزربيجان إراق مدني علاقلة اجتماعي انجو علاقة ثقافية İndi ehtiyac var mı bir-birimən qonaqları təqdim edeyim, söz verim özləri təqdim eləsin özləri? Təqdim edeyim. Mədəni ictimai də var, yoxsa mədəni əlaqələr. Mədəni əlaqələr, ictimai birliyə. Lə, mən tərcümə eləmişdim axı. Demək, ictimai mərkəz necədir axırı? İctimai mərkəz. Ümumiyyətlə, bax, elə orada biz mərkəz yazmışıq. Aymən. Azərbaycan İraq mədəni əlaqələr mərkəzi. Ancaq Ədliyyə Naziri dedi ki, ictimai birlik yazın. Çünki mərkəzə icazə verir. İndi mən təqdim edeyim yoldaşlar. Hərə özünü təqdim eləsin. Rauf müəllim, bir də Hafiz bəy. Biz bu cəmiyyəti bir yerdə yaratmışıq. Mənim təsisçilərimdir. Əli müəssisi. Müəssisi, nə? Bayramın tarif. Ustaz Rauf. Rauf. Mukimov. Rauf Mukimov. Hansı sahənin mütəxəssisi? Geolog. Geoloji. Geofizik. Geoloji, fizik. Geofizik. Hafiz Osmanov. Bu da tarif. Dil verimləri namizədi. Abdülhafiz. Hamısını deyəcəklər. Buyurun. Mən vizitkə vermişəm. Vizitkasını verirdi sizə. Amma yenə də deyə bilərsiniz. Qısa qoy, çıxışı nə deyərəm mən? Aydın xan Əbilov. Sizə verirəm də sözü. Əbilov. Bu aydan suhufi. Suhufi amuntaz. Ey sahib verir. Ey sahib verir. Ey sahifə, indi hansı qəzətdə çalışır? Ədəbiyyat qəzəti. Haa, bizim ay sahib, doğrudan mən səhvimdir. Ey, bir cəridə tələdə. Haa, cəmiyyət. Ey, ey, cəridə tələdə. Sofi Muntaziya. Tutuk özətini. Tak, sonra gəlir bizim çox hörmətli İradə Məlikova. Təqdim edin, onu yaşlanırsınız. Seyyidə İradə Məlikova. Məlikova hiyə suhufiyyə suhufiyyə eydən suhufiyyə cəridət rəis-i cəridə rəis-i cəridə rəis-i cəridə dudu rəis-i bir lügət tarixiyyə fi ədəbiyyə şəh fi şəh tarixiyyə mənahı uxt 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 kəbirə dudu tək
Təşəkkür edirəm. Həm də mənim redaksiya heyətimdən düzdür. Mənim baş redaksiya heyətimdən nəzərdədir. Buyurun. İradə Həsənova, Səma və Eko, Sosial İqtisadi İnkişafa Yardım İctimai Birliyinin sədri. İradə Ekoloji en çok. Hem ekoloji hem de sosyal ekoloji. Cemiyet reisi. Reisi. Buyurun. Azad Aliyev de bizim cemiyetin üzvidir. Azad Aliyev. Azad Aliyev. Allah adam bir cemiyet sadakat. Hem de aynı zamanda bizim yani ekologdu. Hem de aynı zamanda ekolog. İraç cemiyeti, Azerbaycan İraç'ta iştirakçı. Ver. Yani taraftaş değil. Yani. Çok güzel bir alimdi. Şey ekologdu özü. Çok yanlış. Bizim en hörmətlidir xanımımız burada iştirak edir. Bu Zivər xanım Səfərovadır. Zivər xanım Səfərova. Bu Ali Sovetin deputatı olub 5 il. Üstəri Ali Sovetin. Üstəri yerə belə yox. Məclis. Əs-səri Əs-səri Püstə xanım Hüseynova. Püstə Hüseynova. Bunu verəcəm Irakadır. Püstə xanım hamiləsi nə idi? İraqın yaraşmı. Bu Iraqa çox istəyir gəlmək. Püstə xanım Hüseynova şairədir. Və bizim təşkilatın fəal üzvüdür. Hamını mən təqdim elədim. İndi sözü sizə verirəm. Əziz qonağımıza verirəm. Buyursun. Yəni, bizi maraqlandıran sualları da verəcəyik də buna yəni. Özüm təqdim edəcəm. السلام عليكم وشكرا جزيلا على هذا اللقاء. Şeydən əvvəl salamlayıram sizi. Çox sağ olun bu görüşü təşkil etdiyinizə görə. Əşrəf an akun baynakum və yəsəddi dalik yani. Mən sizinlə tanış oluram biz biraz oturmam. Yani doktor Mu'tez Muhi Abdülhamid مدير مركز الجمهور للدراسات الاستراتيجية وأيضا رئيس جمعية الصداقة العراقية الفيجانية ورئيس تحرير لعدة الصداقة التي صدرناها شهرية قبل حوالي 5 أشهر. ما أنا دكتور يعني علمنا مزاد الديك ده بزي من الله ده بيز مدافع الله دكتور موتاز محي عبد الحميد Demək, deyildiyi kimi İraq, Azərbaycan. Orada əvvəl İraq deyildi. Bəli, biz də Azərbaycan İraq deyildi, bəli. İraq, Azərbaycan dostluq cəmiyyətinin sədridir, onu təşkil edəndir. Ondan əlavə deyildiyi kimi strateji araşdırmalar mərkəzinin başçısı müdiridir. Və bizdə, demək, qəzetimiz çıxır. Bu qəzetdən də gətirmişəm bura. Bu متى ما زلنا هذا صاحب هديه إلها طبعا متى جمعية صدور صدرت الصحيفة قبل 5 أشهر مناسبة الذكرى الثانية لانتصاركم في الحرب Demək, 6 aydır bu qəzetlər çıxır, onların orqanıdır. Bunlar ayrı-ayrı növrələr verib olmaqçıdır. Demək, özü də bu qəzetin çıxmağına deyir, mən bu qəzetin çıxmağına mən çox təkid elədim ki,
Azərbaycanın qələbəsini əks etdirən bir orqanın kimi orada olsun. Bəlkə verə bilərəm. Ona görə bu da bunlara icazə verdilər də, çox sağ olsunlar. Nəhnu bil-Əraq rəyitu, yəni əni zırtu Azərbaycan عام 2012 لحضور مؤتمر كنت أشارك به في بحث علمي حول تأثير دول الربيع العربي كما تعرفون على دول القوقاز. كان هذا عنوان المؤتمر. Ben 2012 yılda ilk seferim oldu Azerbaycan'a ve onda bir konferans teşkil edildi. علاقة أو تأثير علاقة دول تأثير ثورات الربيع العربي. تأثير ثورات. يو وقت يادسادة demek 2012 yılda Arap ülkelerinde Tunus'tan başladı bahar inkılapları. Yadınızdadır. Gerbin oyunları onların Sovyet köyüne respublikalarına, Suriye Kafkaz'da olan respublikalara tesiri. Bu mövzuda deyir konferans idi, mən o mövzuyla gəldim. Yəni bir dəvə edə min hükumu Azərbaycaniyə. Bu Azərbaycan dövlət hökuməti tərəfindən təşkil edilmişdi konferans. Kana bahti mütəmeyyiz və nacih bi hada mütəmar. Mənim məruzəm yaxşı qarşılandı və min dəkil vaqt yəni تعرفتوا على الشعب الأذربيجاني الصديق. ووقتما دوست أذربيجان خالدي لا تانش أولمشام أولمغباشتامشام. واهتمت صار اهتمام بمعرفة كل قضية وكل حادثة من حوادث قرباغ. ومن بتون دمك أز فعاليتم دا أذربيجان حياتي لا خصوصي لا قرباغ مسألة سنين دمك جديشي لا همشة مراقبانشام. وجمعت يعني ملفات كثيرة وأيضا جمعت وثائق مهمة عن طريق الأمم المتحدة وعن طريق أصدقاء في باكو. نتيجة من دا özümdə çox materiallar toplandı. İndi də var. Ən çox Birləşmiş Millətlər Təşkilatı xətti ilə olan qərarlar haqqında və Azərbaycanda olan demək ki, görülən tədbirlər haqqında onların materialların çoxu bizdə var, məndə var, deyir, toplayıram. Şəhb-ül Əraqı təbən lə yarıb, ey bu qadayı qarabar, mə yarıb, ey şey anı. Açığın desə, demək, İraq ictimaiyyəti geniş xalq Qarabağ haqqında çox az bilirlər. İşte burasındadır. La yaruf yani arazi muhtasaba, la yaruf akunalik qital ala saqul shuhada min azerbaycanin. Nahnu ka dawla muslima wa antum muslima. Yajib an na'ruf amam ash-sha'b al-iraqi ka sahafiyin ka muthaqafin. Hadhihi al-mushkila التي يجب أن يفهمها كل شخص وكل مواطن عربي. حتى بلا إلمنتار معلومات لارب الملل ديه كيون قربان يرلش مسجد دال قربان سو onun tarihini az önce bizim esas var bizim maksadımız o istedamata yönelik. Çok güzel, çok güzel. Bizim de ağrıyan ele yerimiz budur. Özü geldi o sualın üstüne çıktı. Yani bunun günahını kimde görür? Ha. Ya ben bu مذنب لما أتكمل لك يعني الحديث يعني أنا عملت على تأليف هذا الكتاب لمدة ست سنوات قديم من بو كتاب زين إشلامي ست سنوات وقرأت آلاف الوثائق وال برضه ميلر سند في أذربيجان وأيضا في أرمينيا مختلف ماتريالات يعني مواد منصوص من أربينيا إذا فأنا شخص يجب أن يكون على الحياد محايد كمفكر وفاحل وجدت بعد ست سنوات بأن الأرمن هم اللي اختصروا الأرض وهم اللي قتلوا الشعب الأذربيجاني. من إني بير تحقيقاتشي olduğum için demək, mənim fikrim, diqqətim, şübhəsiz Dağlıq Qarabağ haqqında deyirəm, danışıram və onun tarixi məni şübhəsiz cəlb etdi və o başladığım o maraqla, həm də sənədlər əsasında bunları
işləməyə, yazmağa, uçkal üstündə. Onu başa düşürük. Biz də çox işlər görürük, söhbət ondan getmir. Yəni, bax, bu iki dövlətin arasında çox möhkəm dostluq olmalıdır. Biz, məsəl üçün, keçmiş səfirlə... Cümlə deyil, daha yaxşı. Keçmiş səfirlə... Demək ki, yəni, getdi də, o şey getdi, təzə bir səfir gəlibdi. O, doktor Fazillə biz gözəl bir layihə keçirdik ki, orada həm Azərbaycan tərəfinin dəyərlərini biz tanıttıq, ikinci tərəfdən də İraqın dəyərlərini tanıttıq. Yəni, biz sırf səfirliklə işləməliyik. Səfirliklə işləyirmi yoldaş bir soruşun, zəhmət olmasa? Təqul, yəni, nəhmü, nəfhəm. ونحن اقترحنا أن لازم يكون بيننا علاقة من العراق ونحن من هنا مع بعض يعني نشتغل وما رأيكم Yəni, soruşdu, sualın nə idi? Azərbaycanın orada səfirliyi var, də? Aha, başa düşdü. Kif, həl əştəqəl mə əlaqəti ələqə mə əssəqəl, mə əssəqəl? Əni, yəni, xələ qon vəqiyyən və həqiqiyyən və həqiqiyyən və həqiqiyyən. Biz realist adamları və təkənləm bir salahə. Mən açıq tanışıram, səhəmiyyətlə. Ani tabiət deyərim, haqqa. Ani qıt bədətu əktub ənəl qadiyyə, ələbiyyə cəhəniyyə, səhəbəl ərəqiyyə mündü ən 2014. Mən Azərbaycan haqqında mətbuatçılara və özüm üçün yazıları yazmağa başladım 2014-cü ildə. Və ləm əzhəb ləsəfarə. Və səfirliyə getməmişəm. Bəs məlumatlarla... Və ləkənət mövcudə səfarə. Səfarə məkən. Məkən. Ha, o vaxtı səfirlik... Yox idi, yox idi, təzə açıqdı. Limada əktub ən hədəl qalıqı? Limada əktub ən hədəl qalıqı? Niyə bu problem konfliktdən yazıram? Niyə? Ləni əməntu bi hədəl qalıqı. Çünki... Əmənət iman... Çünki mən inandım. Ləənəkum səfətə Azərbaycanın haqqına başa وأنتم المنتصرون عندما قبضت عندما ذكرت dedim قبضتم dedim ki yazmışam yazdım ki bu məsələni hər yolu ilə həll edəcəyəm عندما ذكرت في المقدمة لا أملك كلمات انتهى زمن الكلام صوتي في بندقية الأرض epigraf kimi yazılır, o böyük yani. Ama bu olamaz ki. Demek ben inanırım ki Azerbaycan her yolunla, yol torbaqlarla... Yok, sözle yok. Demek elinde silah bu mesela. Bəs koymadınız da ben deyim. Deyirəm ki, yani o epigraf kimi yazılır, o epigraf kimi yazılır burada ki, yani ben Azerbaycan'ın hak yoluna inanırım ve inanırım ki o bunu her yoluyla qələbə çalacaqdır. Yani ben böyle başa düşdüm. Çox yaxşı, çox gözəl. Biz təşəkkür edirik ki, bizim Qarabağımız haqda kitab yazıqdır, bizim haqq olduğumuzu, haqlı olduğumuzu bəli, yəni etiraf edib də orada göstəribdir. Hələ cümdə o, qabən, yəni, bitəb ki, nöqtə mühəmmə cəddə. Təbii ki. Yəni, nəşkur Abdiqa buna. Vakit dostlarına teşekkür ederim. Doğru sanıyorum. Mamur için. Malik Azıfa sa'idunuzun kitabı. Ben onun doğrusu değil, son ileride tanıyorum. Ama benden kaba tanıdığı adamlar. Şakartom. Onlar da kömeyli. Ve onlar Şeyh Ali. Ve onlardan biri Şeyh Ali'dir, dostumuz Azertaj'da işleyir. Ve şunastır, o kömeyli materyallar. Yani oradan da materyallar. Azertaj'da da yanılır. Ve el-katib ve sadiq, el-lezi ya'mel fi merkez sami dirasat strategiye Kemal Qasimov. Kemal Qasimov? Naha.
ويتكلم العربية بطلاقة. وكذلك الصديقة الرائعة جدا بيرفين أفندي. بيرفين أفندي هو. ين هذا؟ بيرفين أفندي هو. ها ما. لا تعرفوه ولكن أنا. بيسن شاشة نصين سنيش دي. بير بير بيرفين بسم بيرفين ده. كتشن دفع بسم تقدمات. بوردايدا. وان كتابن تقدماته دولد بزده. Onu çok gece tanıyırım, gözet tanıyırım. Bizim ismimizdi. Udu Niyazi Camii. وأعتقد يا كانت تذكر دزول السفارة دزول السفارة العربية إيران عندما جاءت السفارة نعم عندما جاءت السفارة العراقية السفارة الأمريكية فتحت في بغداد Demek Bağdat'ta Azerbaycan səfirliyi açıldıqdan sonra İşler, işiniz vasanda oldu mu? Bizim Azerbaycan səfirliyi köməkliyi deyil mi? Onu bilmək istəyirəm. Şəfiq Vakayn bilə Aman Nasir Məhmədov Və müraqətli işlər vəkili Nəsir Məhmədov Bəli, bəli, Nəsir Məhmədov çox fəaldır. Yəni, əsələ aleyyəm, yəni, bu talab mənəm, yəni, qabəldə əbdən bir mərə və bədəyinə fi məşruğ İraqla Azərbaycan nəinki bugünün, dünənin, nəinki Füzulinin dövrünün tam uzaq mediada İlk dəfə İraqda asma bağları baxdı. Bilmirəm, profesor bilir ya bilmir, ama öğretmen yani ki bilir, ben məqaləmdə bunlarda yazmışam. Vaktiyle asma bağları midye gözəli, Azərbaycan gözəlinin kızın kəlinə salınıb. Allah qarşı, Allah qarşı, Allah qarşı, Allah qarşı, tarix yəbdə və indir fi maqal ənəhu fi iştərək fiyhə min midye. İraq bizim üçün həm Füzuli, həm Nəsimi, həm Xətai deməkdir. Füzuli qaldadır ki, yarbutun şahid Azərbaycan. Bizim bir çox din xadimlərimiz Bağdadda, İraqda təhsil alıb. Sümə əxə dirasə əl-uləmaina əl-fil-ilahiyyə. Bizim Azərbaycan alimləri İraqda böyük əsərlər yazıblar. Eyvah, al-ulama, şuara ve budaba, al-Azerbaycanin, al-klasikin, zaru, bağdada. Yani, hum sakanu fiha ve allafu kutub fir. İraq, Azerbaycan için hemşe, Arab ve Müslüman dünyası için kapı olup. Ve Irak daimen kanat, ezret tarih, kan bab, medhal ila hadarası İslamiyye, Bağdat, Irak. Eyni zamanda indinin özündə isə Azərbaycan İraq üçün Avropaya bir qapıdır. O filandır hazır, ana əhtəsib anna Azərbaycan var li əlaqə li İraq bi Avropa. Buna Rusiya var buradan. Azərbaycan BMT-də, UNESCO-da həmişə İraqı dəstəkləyib dövlət olaraq. Azərbaycan yəyid İraq, Cumhuriyyət İraqıya, ala Mustafa. المنظمة المتحدة ومنظمات العالمية. İster Heydər Əliyevin vaxtında, ister indiki Prezident İlham Əliyevin vaxtında demək olar ki, bizim dövlətlər arasında heç bir problemlər olmayıb. Əksinə, İslam ölkələri təşkilatı, İSESCO-nun xətti ilə həmşə bizim dəstəkləmişik. Reis Heydər Əliyev vaxtıl hazır daimən beynəl dövlətəyib. علاقات في فقط موجودة ليس علاقات ليس أعمال الذي يعطل العلاقات هر يل Azerbaycan'dan İraq'a Kerbala'ya 30-40 bin insan ziyarete gidiyor. Her sene yazuru Kerbala Meşhad al-Anakin al-Mukaddesa min Azerbaycan 100 bin aşkas.
Və bizim təşkilat olaraq eyni zamanda təşkilatın ətrafında Vətəndaş Cəmiyyəti Alyansı var. 60-a yaxın təsisat özündə birləşdirir. Mən də onu sədriyəm. Və məna fihinə münazzama mürtəbit bi həzil mərkəz əl-münazzama və ana eydən yaqul, ana eydən məhbil vahid min həzil məhsəsə. Biz həmişə çalışırıq ki, yəni söhbət burada İranda getdiyinə görə, Şərq dünyası, İraqla münasibətlərimizi genişləndirək. Biraz səfir tənbəldir, bunu deməyə məcburuq. Əyvə, nəhnu nurid və nəhavil ən yəkun əkthər əvsa alaqa və əkun bil səraha ənə səfir, səfir hansı buradakı... Burada İraqın səfiri, buradakı səfiri. Səfir İraqı hinə, şöyə fəslən. Çünki baxın, burada Rusiyanın, İranın, Türkiyanın, Amerikanın, İngiltərənin, Fransanın mədəniyyət mərkəzləri var. Səfirlər bütün qeydələrlə işləyir, amma İraq səfiri demək olar ki, sakin yoxdur. Misirin, Misir çox fəaldır. Misir çox fəaldır. Bu bir də sahib var. Ma ada əs-sufə, səfərə. Məqid əl-məraki təqafiyyə. Məsələn, min buldan ərabiyyə mərkə təqafi Mısri. أضيف على كلمة سفير كسلان إحنا يعني يجب إحنا نخليه يذهب من حالة الكسل بعملنا ونشاطنا نجذب على حالة من حالة الكسل إلى حالة أخرى من نشوف أعمال من راضي السفير برضه براز براز تنبل بله ديك بله بزن بورجي مز اودو كي بز مز فعال ولا او تنبلي حتى حتى مسك خلا كون صريح معاك خلا كون صريح معاك يعني وانت الصراحة أنا عرضت فكرة الدولية الصدارة العراقية الميدانية على السفير أول ما التقيت ما تقبلها لم يتقبلها بذلك ولكن عندما أصدرت الجريدة العدد الأول فرح بها كثيرا وهناني على هاي الجريدة سفير سفير نعم سفير هناك هذا إلى دير بيس أنا يرى بيرنا اجتماعي تشكيلات öz aramızda deyir açı səmimiyyətlə mən başlayanda orada işə elə bu qəzet təşkil eləməyi məsələn söhbət gedəndə səfir biraz belə də ya inamsız ya əhmiyyət verilir amma qəzet çıxandan sonra gördü o nəticə var. Biz gerek o səfir bura dəvət edir. Yəni bizim səfir, ha, bizim biz oldu. Biz bunu imam... Şeyle yanaşdı. İmam verdi. Bəli, yani bədən... Yok, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bana xan başlayın. Yok, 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 yok. Yok, bir dəqiqə. Bizim səfirdən danışıram. Bizim səfir çox fəyaldı orada. Yox, deyim mən başlayanda, mən ağlar. Hə, ola bizim başlayanda. Yox, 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 çox fəyaldı. Hətta dedi ki, uçaq şey yolları açacaqdı, biletlərin qiymətlərini yendirəcəkdi. Təşkilatların içinə gedir, işini görür. Hə, okey. Səfir, səfir, lə, səfirəkum, insan, yəni, محترم جدا وشاب متحمس وهو يعني يحتاج باستمرار ان نكون بجانبه ولهذا انا كل اسبوع يخابرني يتصل بي حتى يسوي هاي المشاريع يعني احنا ما كان يعرف او ما كان في اعتقاده انه راح تنجح هاي الجمعيه لما سويتها من البداية أنا سويت الجمعية قبل هو ما طلب ولكن عندما أخذت 20 أستاذ جامعي وصحتي في الكليات العربية فرح جدا يوم سفير دير زم سفير أوردا شو هرمتلي أمامدا sonra faaldır, gençdir, yaxşıdır. Ümumiyyətli, bu işin xarakteri elə, məncə deyil, hər ölkədə belədir. İctimai elə bil ki, biz başlayırıq. Biraz inamsız, danışırlar. Amma başlayırıq işləməyə. İndi deyir, mən biz çox deyir, yaxşı işləyirik, sıx işləyirik onunla, səfirlə. Çox yaxşı. Ümumiyyətlə, o işin, o ictimai təşkilat mənasında. Aydın, elə də deməli.
بحيث قال بس مثل صغير قال لي أريد شخصا مثلك. أنت فقط تعرف في العراق تعرف ماذا أريد أنا. فقلت له إن الله خلق بس معتز ولم يخلق اثنين. بزم سفيرة تدير منا دير كي من بسنين كمي منا دير ده adamlar istəyirəm bax Azərbaycan evet. haqqında belə işləsinlər. İndi... Bu da deyir Allah yaradıb məni bir dənəyəm də hələ. Zarafat yandıram. Biz bütün bunları bilirik əlbəttə ki, bizdə evet. də o eyni vəziyyətdir. Evet. Bütün bu siyasi proseslərə baxmayaraq biz istəyirik ki, İraqın burada mədəni səfiri olaq. Və sizi də arzulayardı ki, Azərbaycanın mədəni səfiri olasın orada. Səfir dövlətin bir hissəsidir, o öz işini görür. Onunla işimiz yox, biz qarışa bilmərik. Amma mədəni əlaqələr baxımında, mədəniyyətin inkişafı baxımından QET-lərin böyük bir imkanları var. Və biz müqavilədə də bunu istərdik ki, əks etdirək. Tamam, يجب علينا أن نهتم بالثقافة نهتم بالعلاقات الثقافية Və bu baxımdan bizim imkanlarımız daha genişlənə bilər. Çünki İraqda da müəyyən mənədə problemlər var, quruculuq işləri var, Qarabağda da problemlər var, quruculuq işləri var. İraqda da təhsildə problem var və eyni zamanda Azərbaycan həm də bayaq qeyd etdiyim kimi İraqın həm MDB ölkələrinə, həm də Avropa ölkələrinə bir qapısı ola bilər. Bir yardım edə bilərik. Çünki biz bir çox beynəlxalq təşkilatların rəhbərliyində təmsil olunuruq. Bilirsiniz, qoşulmama hərəkatına prezident rəhbərliyə edir. UNESCO-da böyük imkanlarımız var. Münasibətlər əgər genişlənsə, biz bu mənədə İraqla işləyə bilərik və müqaviləmiz də bu yöndə نشترك في هذه الأعمال في أكثر المشاهدة وكما تعرف أذربيجان يتعرس المنظمة أمم المتحدة المؤسسات وعدم الانهيار 130 دولة والآن في وقت الحاضر أذربيجان رئيس وهذا الوسيلة يعني جيدة نستفيد لا يجب علينا أن نستفيد منه على كل حال ونحن مع بعض نريد يكون في هذا البروتوكول أو المقابلة معنا هو على أساس التعاون Biz, hədə o əsas şeylər lazımdır. Qısaca olaraq biz nə təklif etmək istəyirik, real olaraq? Burada bizim çox yaxşı imkanlarımız var, özünüz də gördünüz, zalımız var və s. Biz təklif edirik ki, hələlik səfirlik bunu eləmir, amma biz eləyə bilər. Haradasa kiçik də olsa, İraq mədəniyyət mərkəzini burada yaratmaq planlaşdırılır və aylar ərzində bölüb orada, məsələn, İraq kitabı, İraq tarixi, İraq filmləri, İraq أنا راح أزرع حتى مع السفير العراقي ليه يعني الاسراع بتأسيس مركز ولكن مشكلة خلي نكون واضحين السفارات تهتم بالجانب Biz de onu düşünmüşüz. Hatta biz teklif etmişiz bir var Irak'ta yaradan Azerbaycan Medeniyet Merkezi.
Sonra əlbəttə bunlar indi gərək müəyyən qədər rəsmiləşsin də. Məsələn, səfiriyə çatdıranda buradakı səfirdən danışır, ha, onların səfiri. Və onlar deyir, maraqlıdırlar o siyasi, iqtisadi tərəfləri daha çox. O məsələlər, mədəni işlərə deyir, az əhəmiyyət verirlər. Nəticədə görürsən, o da qalır, biraz uzanır ya çox belə məsələlər. Hər halda buna baxmayaraq deyir, biz çalışırıq və bu işi eləmək mümkündür, eləyəcəyik. Gözəl, qarşıda gələn Novruz bayramını təbrik edirik qonağımızı. Bizə icazə verin, biz niyə edək və qalan işləri artıq bizim çalışırız. Çətin iç çəkirəm, normal işləmə. Mən nələr çəkmişəm, bu necə şikayət edəm olmaz, ancaq təhsil edək. Allah! İraqda da Novruz bayramı keçirilir yanındamsa. İraqda da Kürtçə. Sünnə tərəf yox, Şiyələ tərəf keçirilir. Soruşun da, niyə soruşun? Soruşun da, niyə soruşun? Bax, bu ne? Bunların gözün qabağında. Novruz bayramı. Not officially, but among the people. Maybe. Ay, sənə imam verdim, məlluminə nə deyim. Mənə qıstaki getirmirlər. Bilirlər, çox gözəl bilirlər. Yox, əhli sünnələ keçirmirlər. Əhli şiyələ keçirir onları. Soruş dinəm ki, o xurma ağaçları vardı, o xurma ağaçları müharibədə sürü qalıb After war, after occupation. Təhsili ingilisini kursuna yazılan. Bilmir abi, şimdi bilmir yaxşı. Dedim, mən ərəb dilində çabaqlayacağım sən sonra, çünkü ingilis dilini must speak English. Safe, safe. Bəli, fazil mələ. Azından çay içir. Zəng gəlir mənlə sizə. İraq was famous. Zəng gəlir sizə, indi təzə edəcəm. İmam verir, nə ayrı vaxtı, buradan çıxın. Vallahi. Bəli, burada da ofis deyil, oturmuşuz. Verim dar. Önəmli qonağımıza, təşkilatımızın bütün üzvləri adından, yəni bu Bakının bir... Nizami adına müzeyin... Bəli, Nizami adına müzeyin görünüşüdür burada. Məthaf ədəb-i Azərbaycanı və əziz şüara təmasi İmam Bəyət məsələ də baxın mənə, orada ilə bir dənə siz də deyəm mən də çıxardım da bu maskanı, bir dənə normal şəkildi çəkir bizə İcazat məlum bir dənə Buyur adam İndi kim tələsirsə gedə bilər?